istəyir. Sosial şəbəkələrdə Rus əskərləri tərəfindən Ukraynaya yerdilmiş Rusiya ordusunun acınacaqlı durumunu əks etdirən video kadrlar yayılıb. Kadrlardan görünür ki, hansısa yarımçıq tikilinin içində və həyətində çoxsaylı Rusiya əskərləri cəmləşib. Onlar 3-4 gündür ac olduqlarını deyirlər. 3-4 gündür bizi bura top yemi kimi atıblar. İndi də hansısa kağıza qol çəkdirmək istəyirlər ki, xidmətdən azad olunuruq. Əvvəlki tarixlə bizi xidmətdən azad etmək istəyirlər. Güya biz heç ümumiyyətlə Ukraynada olmamışıq. Onlar bizi güya təlimə gətiriblər. Nə yaralılar aparılır, nə də meyidlər. İndi gözləyirik ki, nə vaxt bizi sərhədin o tərəfinə aparacaqlar. 3 gündür deyirlər qaytaracaqlar, amma qaytarmırlar. Yerdə yatırıq, ayaqlarımız su içindədir. Onlar isə hansısa kağıza qol çəkdirmək istəyirlər ki, xidmətdən azad olunursunuz. Bu da Rusiya ordusu deyə əskər qeyd edib. Video kadrlarda digər əskərlər bunu təsdiqləyiblər. Кто вырвался, кто остался жив, вот мы тут стоим. И нам говорят, чтобы мы подписывали какие-то бумаги, чтобы они прикрыли сами себя. Чтобы задним числом уволить. Да, они хотят нас уволить задним числом, как тех, которые не вернулись, вот не приехали сюда, которые остались в полку. А мы находимся вот тут вот. Вот. Они нас привезли как будто на учение. Вот. Охуенное учение. Да. Нахуя чему научили? Не вывозят тела, ничего. Да, не могут. Да, да, не могут. Вот. Мы сейчас ждем, пока нас просто переведут через границу. Нам уже третий день говорят, что нас отвезут. Нас никто домой не везет. Скажи, что мы спали на полу и покрыли остановку без палаток, без еды, без воды. Вот где мы спали. Вот. У нас все ноги мокрые. Не знаем, что уже делать. Вот так вот они работают. Они хотят сами себя прикрыть. Армия России это армия России. Мы приехали сюда, взяли